Hərbi təlimlərdə komandoslar da iştirak edir. Az öncə onların and içməsi oldu və daha sonra istifadə etdikləri sursatların tanıtımını həyata keçirdilər və bundan başqa onu da vurğulayım ki, həmin bu hərbi təlimlərdə dağlarda xilas etmə qrupu da iştirak edir ki, onlar da həmin bu xilas etmə işləri zamanı hansı avadanlıqlardan istifadə edirlər, o barədə məlumat verdilər. Qeyd edim ki, 1-12 fevral tarixlərində keçirilir bu hərbi təlimlər və hərbi təlimlərdə Azərbaycan, eləcə də Türkiyə hərbçiləri iştirak edirlər. Az öncə isə helikopterlər havaya qalxdı. Atak helikopterləri havaya qalxdıqdan sonra ərazidə olan terrorçuların müəyyən edildiyi yerə xüsusi təyinatlılar endirildi və həmin ərazidə kəşfiyyat aparıldıqdan sonra helikopterlər vasitəsilə həmin bu terrorçuların və düşmən hədəflərinin zərərsizləşdirilməsi prosesi həyata keçirildi. Qeyd edim ki, 12 fevral tarixinə qədər davam eləyəcək bu hərbi təlimlərdə. Sabah, yəni 12 fevral tarixində Türkiyənin müdafiə naziri Hulusi Akar'ın da iştirak edəcəyi gözlənilir. Real TV-ni izləməkdə davam edir.